Hörmətli valideynlər, yəqin ki, səsimi eşidirlər. Biz sizi yurdumuza bahar gəlir Respublika Uşaq Rəsmi Müsabiqəsinin yekun sərgisinin açılışında salamlayırıq. Sizləri qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edirik. Hər birinizə can sağlığı arzu edirik, ruzi bərəkət arzu edirik. Arzu edirik ki, gələcəkdə böyüyüb, boya başa çatanda bu uşaqlar bizim vətənimizin çiçəklənmiş halını, bizim vətənimizin daha güclü halını görmüş olsunlar və öz əməkləri ilə bu Respublikanın inkişafına töhfələr vermiş olsunlar. Mədəniyyət və Turizm Nazirliyinin, Xətai Sənət Mərkəzinin, Azərbaycan Dövlət Rəsmi Qərarıyasının, Xətai Rayon İcra Hakimiyyətinin, Azərbaycan Rəssamlar İttifaqının birgə təşkil etdiyi bu müsabiqənin əsas məqsədi Novruz bayramı ənənələrini, Novruz bayramı çərçivəsində keçirilən tədbirlərin və xalqımızın ənənələrinin, adətlərinin təbliğ olunmasından, bu uşaqların yaradıcılığına yansımasından onların əsərlərinin geniş tamaşaçılığı auditoriyasına təqdim edilməsindir. Müsabiqə bu dəfə də uğurla keçmişdir deyə bilərik. Çünki biz Xətai Sənət Mərkəzindən artıq silsilə şəkildə davamlı olaraq bu cür Respublika rəsmi müsabiqələri keçirdirik və bu müsabiqələrin nəticələri bizə hər dəfə öz uğurları ilə, öz uğurlu nəticələri ilə bizi sevindirir. Doğrudan da burada iştirak edənlərin sayı, məktəblərin sayı, əhatə dairəsi bu festivalın, bu deyək ki, müsabiqənin girişlənir və hər dəfə də yeni bir status əldə edir. Bu dəfə də biz müsiflər heyəti olaraq ən yaxşı rəsm əsərlərini seçmişik, daha doğrusu buna çalışmışıq. Bu, hər dəfə mən bu barədə danışanda deyirəm ki, çox çətin bir məsələdir, çətin bir işin ötəsindən gəlmiş olursan bu işinə məşğul olarkən. Çünki həqiqətən də uşaqların rəsm məsələləri onları seçmək, onları bir-birindən fərqləndirmək, onların arasında daha doğru olanına üstünlük vermək çox çətin məsələdir. Çünki hər bir uşağın öz dünyası var. Hər birinizin öz aləmi var, hər birinizin özünə məxsus şəkildə yanaşması var bu hadisələrə, bu tədbirlərə, bu ayinlərə, bu adətlərimizə. Ona görə hər birinizin bir arzusu var, bir idealı var və hər birinizin çox təmiz, saf qəlbi var. Və bu sizin öz əsərlərinizdə də, öz o tablolarınızda da əksini tapır. Onların rəngində, onların kompozisiya quruluşunda, həzb olduqları mövzuda biz hər yerdə sizin səmiyyətinizi və qəlbinizin gözəlliyini görə bilirik. Mən fürsətdən istifadə edib burada iştirak edən bütün valideynlərə, bütün məktəblərə, rəsm dərnəklərinin rəhbərlərinə, müəllimlərinə, uşaq incəsənət məktəblərinin nümayəndələrinə öz təşəkkürünü və minnətdarlığımı bildirirəm ki, bizim səsimizə səs verirlər. Hər dəfə belə aktiv şəkildə, fəal şəkildə bizim tədbirlərə qoşulurlar. Burada çox tanışıb, vaxtınızı almağa ehtiyac yoxdur. Mən isə bilirəm ki, fərqləndirilmiş uşaqların bizim diplomlarımız da təqdim olunacaqdır. İndi burada bizim böyük rəssamımız, bu yaxınlarda 75 illik yubileyini qeyd etdiyimiz, böyük bir fərdi sərgi ilə bizi sevindirən Rafael müəllimə buradadır. Ona əməkdar rəssam, ona söz verək, o bir profesional kimi sizin əsərləriniz haqqında öz fikirlərini bildirsin. Buyurun. Uşaqlar, mən təbrik edirəm sizi bu bahar bayramı münasibəti ilə. O yaratdığınız əsərlər demək olar ki, sizin ilk yaradılığınızın birinci mərhələsidir. Yəni, bundan sonra da o qədər sizin əsərlərdə təmizlik, uşaqlara xas olan təmiz hissiyyat var ki, adam məftun olur bu əsərlərə baxanda. Uşaqlar, bu günləri demək olar ki, yer kürəsinin də yaranması ancaq bahar fəslində deyirlər ki, yəni yer kürəsi bahar fəslində yaranır. Ona görə bu bahar fəsli o qədər təmizdir ki, yəni orada o təmizləri ancaq uşaqlar hiss edə bilər. Çox sağ olun. Bu sərgi münasibəti ilə təbrik edirəm sizi. Əsərlərinizlə yeni-yeni müvəffəqiyyətlər. Çox təşəkkür edirəm, Rafael müəllim. İndi də burada bizim görkəmli sənətkarımız, Azərbaycan Rəssamlar İttifaqının katibi, xalq rəssamı, professor, Rusiya
Rəssamlıq Akademiyasının həqiqi üzvü, fəxri üzvü daha doğrusu Ağəli müəllimdir. Bunu təbrik edirəm. Ağəli mənə bu yaxınlarda bu adı layiq görülübdür və biz ondan bundan öncə görüşmüşdük. Biz onun şəxsi planında biz təbrik eləmişik. Amma sizin hüzurlarınızda bir daha Ağəli müəllimə bu münasibətlə təbrik edirəm. Və bu həqiqətən böyük bir hadisədir. Biraz öncə də mən bu tədbirə gəlməmişdən öncə Xalq rəssamı Tahir Salahovla görüşmüşəm. Bizim aramızda görüş oldu. Və Tahir Salahov həqiqətən Ağəli müəllimin bu Rusiya Rəssamlıq Akademiyasının fəxri deməli üzvü seçilməsini Azərbaycan incəsənətinin şöhrətə baxımından çox yüksək dəyərləndirir. Buyurun Ağəli müəllim. Çox sağ olun. Əziz qonaqlar, hörmətli qonaqlar, Bahar bayramı hələ bunun tarixi min illərə gedir. Və ona baxmayaraq, bugün sərbəst olaraq biz bu bayramı qeyd edirik. Bu, əlbəttə, sənəd, ümumiyyətlə, bugünkü gün dövlətin siyasətidir. Çünki biz görürük ki, dünyada nələr başlayır. Minlərlə insanlar var, amma bizim respublika mədəniyyət incəsənətlə yaşayır. Son illər görürsünüz, Mədəniyyət və Turizm Naziri, Heydər Əlifoğlu, Avropanın elə bir mühüm şəhəri yoxdur ki, orada bizim sərgilər, konsertlər, diskursiyalarımız, simfoniyalar çalınır orada. Musiqin bizim Muğam çalınır UNESCO-da və dünyanın çox yetim, görkəmli şəxsiyyətlər, yazıçıları, alimlərimizin Avropada heykəlləri var. Bu da əlbəttə dövlətin siyasəti, Mədəniyyət Turizmin Nazirliyi işindir. Və bugünkü gündə görürəm ki, Azərbaycanın bütün ucqar yerlərində, bütün rayonlarına seçilmiş əsərlər gəldi. Bu da son illər zahir müəllim, qısa bir müddətdə, bir neçə ilin ərzində Mədəniyyət Turizmin dəstəyini, Azərbaycan rəssamının dəstəyini gözəl sərgilər açılır. Həm bizim bayrama aid, həm Xocalı, həm 20 yanlar, həm Bakı bugün, sabah, həm doğrudan da burada hər bir uşaq sevir işləməyə. Amma son illər doğrudan da sənədə böyük məhbət var. Və əlbəttə bunun da məhbətin olmasında, yenə deyək ki, bu belə sizin qədriyə son illər çox tanınır və siz belə təmənnasız mən deyirəm ki, onlarca rəssamlara köməklə eləyirsə onların sərgisini açırsınız. Bu da mədəniyyəti incəsənədin həm məhəbbət əmələnin inkişafında böyük öyrəndir. Və mən də öz adımla Azərbaycan Rəssamlar Fəaliyyətini sizi təbrik edirəm və doğrudan da bizə bugün bayram hissiyatları lazımdır. Ona görə sizi bu sərgi ilə təbrik edirəm, mənə sizə uğurlar hazırlayan və qalib mərhum mədəniyyət turizm naziri Zahidim sizə həyatda və belə uğurlar ki, siz bizim gəncləri, bizim balalarımızı sənədə məhbəti daha da çox aldırırsınız. Çox sağ olun. Bir daha sizə təşəkkür edirəm. Bu gözəl bir rəsm qələriyasını bizim balaca rəssamların üzrünü açdığınıza görə, onlara yeni bir platforma verdiyinizə görə və bütün bu tədbirin ağırlıq gücünü özlərinizə götürüb, layiqincə davam elətdirib başa çatdırdığınıza görə Mədəniyyət və Turizm Nazirliyinin Azərbaycan Dövlət Rəsm Qələriyyəsinin adından sizə xüsusi təşəkkürünü və minnətdarlığımı edirəm. Sizin də bayramınızı ayrıca təbrik edirəm.